Efirdə Telegrafın 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycan prezidenti ilk dəfədir Ermənistanda keçirilən tədbirdə iştirak edir. Azərbaycan nümayəndə heyəti Ermənistana səfər edəcək. Paşinyan 2028-ci ildə Bakıya gəlmək niyyətindədir. İran seçim qarşısında Pezeşkiyan nə edəcək? Vəziyyəti dəyişdirən həmlə. Əliyevlə danışacağım mesajının sirri. Bakının cavabı necə olacaq? Azərbaycan prezidenti ilk dəfədir Ermənistanda keçirilən tədbirdə iştirak edir. Telegraf xəbər verir ki, bunu Avropa Siyasi Birliyinin İrəvanda keçirilən sammitində çıxışı zamanı Ermənistan baş naziri Nikol Paşinyan deyib. Baş nazir bildirib ki, artıq 2 ildir Azərbaycanla Ermənistan arasında sülh mövcuddur və atışma nəticəsində heç kim xəsarət almayıb. Ötən dövr müstəqilliyimizdən bəri misli görülməmiş illərdir, Paşinyan vurğulayıb. Ermənistanın baş naziri Nikol Paşinyan 2028-ci ildə Avropa Siyasi Birliyinin növbəti sammitində iştirak etmək üçün Azərbaycana səfər etməyə ümid etdiyini bildirib. Telegraf xəbər verir ki, bu barədə hökumət başçısı İrəvanda keçirilən Avropa Siyasi Birliyinin sammitində çıxış edərkən bəyan edib. Nikol Paşinyan qeyd edib ki, Azərbaycan lideri hazırki tədbirə videoəlaqə vasitəsilə qoşulub. Lakin Ermənistanın baş naziri növbəti sammitlərdən birinə ev sahibliyi etmək növbəsi Bakıya çatdıqda orada şəxsən iştirak etməyi planlaşdırdığını vurğulayıb. Ermənistan Xarici İşlər Nazirliyinin 5-6 may tarixlərində keçiriləcək illik İrəvan Dialoqu Diplomatiya Forumunda Azərbaycan və Türkiyədən nümayəndələr də iştirak edəcək. Telegraf xəbər verir ki, bu barədə Azatutyun məlumat yayıb. Bildirilib ki, müzakirələrdə həmçinin vətəndaş cəmiyyətinin qarşılıqlı səfərləri çərçivəsində artıq İrəvanda olmuş Topçubaşov mərkəzinin rəhbəri Rusif Hüseynov da iştirak edəcək. Digər Türkiyə və Azərbaycan ekspertləri də İrəvan forumunda iştirak edəcəklərini təsdiqləyiblər. İrəvan forumunda Ankaranın Ermənistan-Türkiyə nizamlama prosesi üzrə xüsusi nümayəndəsi Sərdar Qılıc da iştirak edəcək. Qılıc erməni həmkarı Ruben Rubinyanla Cənubi Qafqazda sülh mövzusunda panel müzakirəsinə qatılacaq. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibinin birinci muavini Merve Kavakçı da Türkiyədən Ermənistana gələcək. Ermənistanda səfərdə olan Fransa prezidenti Emmanuel Macron bildirib ki, Bakıda saxlanılan erməni əsirlərlə bağlı məsələni Azərbaycan prezidenti İlham Əliyevlə müzakirə edəcək. Bu məsələni Ermənistan baş naziri Nikol Paşinyanla müzakirə edəcəm. Səfərdən dərhal sonra da prezident İlham Əliyevlə danışacağım, Macron bildirib. Siyasi şərhçi Asif Nərimanlı hesab edir ki, bu rəsmi Paris üçün yeni çətinlik vəd edir. Çünki separatçıların azad edilməsi istəyi Bakının qırmızı xətlərini keçmək cəhdidir. Həmçinin Paşinyanın da məsələyə yanaşması mənfidir. Macron bunu anlayır. Hərçənd İrəvan küçələrində erməni jurnalistlərin suallarını cavabsız qoyması, yaxud məsələyə laqeyd mövqe sərgiləməsi Fransanın erməni siyasətinə zidd olardı. Fransa prezidentinin açıqlaması həm ölkəsindəki erməni icmasının, həm Yelisey sarayına təsir imkanı olan erməni lobbisinin istəyini qarşılamaq, həm də Ermənistanda revanşist elektoratın inamını itirməmək məqsədi kimi görünür. İstisna deyil ki, Macron İrəvan səfərindən sonra Əliyevlə danışmağa cəhd edəcək. Lakin Bakının cavabı bəllidir. Ya Əliyev ümumiyyətlə Macronun telefon zənginə cavab verməyəcək, ya da ona qırmızı xətti yenidən göstərəcək. Macronun məsələni ritorik çərçivədən kənara çıxarmayacağı ehtimalı böyükdür. Bunun əksi Fransanın həbs edilən separatçılar, Vardanyan, Arutyunyan və digərləri məsələsində israrlı mövqeyi Parisin təkcə Bakı ilə normallaşan münasibətlərini deyil, ümumilikdə Cənubi Qafqazdakı mövqelərini yenidən risk altına sala bilər. Bu, Avropa İttifaqının regionla bağlı siyasətinə də zidd görünür. İranın vasitəçilər vasitəsilə Amerika Birləşmiş Ştatlarına təklif etdiyi təkliflərə uranın zənginləşdirilməsi proqramının 15 il müddətinə dayandırılması ilə bağlı öhdəliklər daxil edilməyib. Bu barədə Fars agentliyi məlumat yayıb.
Vurğulanıb ki, plan həmçinin Tehran və Vaşinqton arasında nizamlanmaya dair yekun razılaşma əldə olunana qədər Hörmüz boğazının açılmasını nəzərdə tutmayıb. Bundan əvvəl İran müharibənin nizamlanması üçün Amerika Birləşmiş Ştatlarına 14 bənddən ibarət plan təqdim etmişdi. Tehranın əsas tələbləri arasında sanksiyaların ləğvi və aktivlərin dondurulmasının dayandırılması, təzminatların ödənilməsi, Amerika qoşunlarının çıxarılması və hücum etməməyə dair zəmanətlərin verilməsi yer alırdı. İslam Respublikası rəhbərliyi danışıqlara qayıtmağa hazır olduğunu bildirmişdi. Lakin Amerika Birləşmiş Ştatları prezidenti İranın təkliflərinin məqbul olduğuna şübhə edib və zərbələrin bərpa oluna biləcəyini istisna etməyib. Mayın 3-də İsrailin Kan nəşrinə verdiyi müsahibədə Amerika lideri Tehranın yaxın şərqdə sülh nizamlanması ilə bağlı təklifinin bütün bəndlərini araşdırdığını və onu qeyri-məqbul hesab etdiyini təkrar edib. Buna baxmayaraq onun xüsusi nümayəndəsi Steve Witkoff Vaşinqton və Tehranın hələ də danışıqlar apardığını deyib. Amerika Birləşmiş Ştatları Vaşinqton və Tehran arasındakı danışıqlarda vasitəçi qismində çıxış edən Pakistana İranın müharibənin dayandırılması ilə bağlı 14 bəndlik təklifinə cavab göndərib. Bu barədə İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi İsmail Bəqai məlumat verib. Diplomat bildirib ki, ABŞ İranın 14 bəndlik təklifinə cavabını Pakistana təqdim edib və İran rəsmiləri hazırda həmin cavabı nəzərdən keçirirlər. Xatırladaq ki, İran müharibənin nizamlanması üçün ABŞ-yə 14 bənddən ibarət plan təqdim etmişdi. Tehranın əsas tələbləri arasında sanksiyaların ləğvi və aktivlərin dondurulmasının dayandırılması, təzminatların ödənilməsi, Amerika qoşunlarının çıxarılması və hücum etməməyə dair zəmanətlərin verilməsi yer alırdı. Bundan əvvəl Respublika rəhbərliyi danışıqlara qayıtmağa hazır olduğunu ifadə etmişdi. ABŞ prezidenti Donald Trump isə İranın təkliflərinin məqbul olduğuna şübhə edir və artıq zərbələrin bərpa oluna biləcəyini istisna etməyib.